kanala abone olmağı və bildirişlər açmağı unutma. Aha, sirk. Sirkdə də yəqin özümüzü şirin zadın xirtdəyinə soxacağıq. Şir başımızı qopardacaq eləyəcək. Məntiqə görə. Sənin xalların 0. Rogatka için 5 xal. Pulemiot için 100 xal. O, bazuka için 10.000 xal. Yaxşı. Nə oldu? Attım prosto onun içine. Xal vermədin indi sən mənə. Oy bilə, nə pistol onun sıfatı. Bir bilet. Ne oldu? Bu mənə mane olacaq əslində. Tak, bu bir bilet verirmiş. Əlayım mən görsünüz. Ha, belə eləmək olmamış. Xalturalıq eləmək olmamış. Üç xal yaxşı. Nə tər yəni? Yaxşı, eb yox. Gəl onda belə eləyək də. Biz bu xallardan 5 dənə götürək, rogatka götürür özümüzə. Rogatka iş də lazım ola bilər bizə. Nə düşünürsünüz? Luna Park. Al rogatkanı ver. Ay sağ ol. İndi mən o ördəkləri görünəcə eləyəcəm. Bax indi, bax. Abijnik qalmışam mən. Burası random vuram da ora bura nəm hara gəldi. Hə nə oldu 35 xal. Oh 100 xallıq bal. 100 xallıq paket. Gəl görüm. Hə. Oh pulemiot. Zor temadı ki. Bu nədir bə? Ha bu elə belə mırta bir şeydir ha. Tak, ora girmirik. Deməli bir dənə başqa yerimiz yoxdur. Amma dayan, o heykəl götürək də. Dayı hər yerdə heykəl falan axtarırıq. Buradaykən götürək. Mən əslində biləm nə eləmək lazımdır. İndi ördəkləri bununla qıracaq, biçəcək. İndi ördəkləri bununla biçirik. Bizə 100 xalıya 10.000 xal verəcək. 10.000 xalı da götürürük. Oradan raket atanı götürürük. Özümüzü partladıq. Burası da belə eləyirək, uduruq heç bir şey. O, Mixal. Tak, yəqin 100 xal toplamaq lazımdır. Məntiqə görə 10.000-ə yaxın, nəm 10-dur, 100-dur da daha çox. Yəni, uğraş ördəklərə bax, daha sürətli oldular. Bizə fərqi yoxdur, biz belə eləyəcək. Nə oldu? 5.000 xal. Bura 10.000 lazımdır. At görüm. Yaxşı, yox. Bir dənə belə 5.000 xallıq uğuruyuruq. Tüfəngim ara düşdü, ala, hə, burada. Burası da belə eləyirəm, prosto da heç bilmirəm hara meşləyirəm, hara dəyir. Sənə çox da tığım, rezimə deyil ara deyil. 100 xal. Davay, 5.000 xalımı ver, getdik. Davay, ver raket atanımı. Hoba! Hahahaha.
Bu qədəm qısa, bu qədəm bəs et. Gəl, davam eləyək. Tak, davam eləyək. Yüce get-gedə nəsə maraqlı temalar çox olur. İnək, inəyin altında ölüb. Ölməkdir. Ya inəkdir, ya öküz. Məncə inəyin altında ölsək daha maraqlı olar. Daha səviyyəli olar nəyin ki öküz. Ha, inəyə para bilir. Deməli, sağa da bildik. Buna ayırır. Tak, heç nə başa düşmədim. Yəqin ki... Aha. Heç nə başa düşmədim. Orada pilləkən var, görürəm. Pilləkəni gördüm, okey. Pilləkən nə poxa yarayır? Bu nə poxa yarayır? Tak. Orada qutu var. Qutunu salmaq var. Qutunu necə salacağıq? Vabşi. Bunu yəqin ki, aparaq birinci. İnək nəzərdən bir yerdə. İnəyin vezinə də deyil. Gəl bura. Gəl bura bir dənə. Gözlə, gəl bura bir dənə. Ha, nə oldu? Ha, nə oldu indi? Ancaq irəli və arxaya. Aha. Tak, burada nəsə məntiq var. Xaladinliki salacaq düyməyə, yəqin ki. Düymə salırsa, inəyi atır. İnəyin atmağın mənası var. İkinci variant, özümüz xaladinlikin altında dururuq, inəyi atırıq. Oh, iki düyməni basanda şeydir, göstərir nələr var burada. Yaxşı. Mənə maraqlı olan açığı deyim, bura çıxmaqdır, bu yuxarıya necə çıxım mən? İnəyin belində. Gəl görüm, gözəlçə gəl. Gəl. Gəl, sən mənə kömək eləyəsən bugün. Aha, belə də çatmıraq axı. Yox, çatdıq, gəl, davay. Deməli, heç bir şey. Prosto mən bu dəqiqə baş aça bilməmişəm. Biz xaladinliki... Aha, xaladinliki salırıq. Deməli, inəyi atmaq lazımdır. Məlumdur, məlum oldu. Okey, bunu da aşağı salaq bir dənə. Aha, özümlə bir yerdə saldım, əlayım da mən. Tak, o kubiki nə edirik yaxşı? İnək var, kubik var. Düymə var, prosto nəyi hara atmaq lazımdır, necə atmaq lazımdır. Gedə görə düymə nə edir? Düymə də pilləkən aşağı salır böyük ehtimal, hə? Hə, lupan ağırır. Lupan nə edirik? Oh, başa düşdüm. Lupa da bir variantdır deyəsən, ha? Mənə prosto maraqlıdır. Biz inəyi nə inirik, kubiki nə inirik? İnək əslində lazımdır, belə daşıyırıq, belə üstünə çıxırıq. Aha. Qapı ondan niyə açılır? Qapını neynirik? Tak, onu belə eləyək də. İnəyi götürək. İnək də götürür şeyi tərpədirik. Tak, inəyi götürdük. Lupanı da götürdük. Gəl çıxaq onda yuxarı, gedək oranı buraq görək nə olur. Xaladinlik düşür bura. Belə eləyə düşür. Lupanı nə inirəm bilmirəm, prosto mırta gəzdirirəm özümlə.
Heç bir ideyam yoxdur Lupanı neynirəm. Lupa bir pox. Pullar ətdirə Lupanı. Lupanda yəqin başqa bir yolu var özümüzü öldürməyən Lupa ilə. Prosta mənasızdır deyə eləmirik. Ha, bizim oyuncu koyun ki. Aynı ne olacak? Aha, lupa indi lazımdır bizə bax. Yazıq inəyə, heç təəccüblənmədi mi? Uçdu getdi inəyə. Elə bilir, elə də olmalı idi, elə bilir, normal bir şeydir. Lupa nə inirəm? Elə bundan ötürü lopa lazım idi mənə. Şo? Deyən, onda xaladinlikdə nəsə var? Yaxş, xaladinlikdə pişənglər var. Prosta pişənglər bizi necə öldürəcək burdan? Mənə maraqlıdır. Ha, şo, başa düşdüm. Diri-diri yandıq. Çox mənasız ölüm idi. Çox mənasız ölüm. Ya indi nə kim belə mənasız ölüm görməmişdim. Tak, bu dilnik, bu dilnikdən ölmək. Hoppa. Hoppa, burada əjdaha var. Əjdaha var burada və əjdaha bizi yeyəcək. Yaxşı. Yaxşı, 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 yaxşı. Maraqlı bir şey oxşuyur. İndi sual. Ətraf belə çox genişdir. Aa, orada heykəl görürəm. Bax, dana yuxarıda. Ətraf çox belə genişdir. Deməli, burada nəsə maraqlı bir tema olacaq. Nədir? Sən niyə belə durmuşsan? Ha, yavaş-yavaş gedirdi. Tak, əcdahanı oyatmaq lazımdır. Amma əcdahanı necə oyadaq, nəm? Paltar yanı qoşaq. Çoxlu səs-küy salmaq lazımdır. Qulağın dibində eləmək lazımdır onda onu. Belə başa düşürəm. Ay, amıq. Yaxşı, azca. Azca şey oldu. Oh, tuvalete bax. Nəcə bir ermənilər aparmayıb. Burada sən ayağını görürəm. İçəri keçəndə nə var burada? Ay, elə bildim bir dənə dərc daha var. Aha. Bunu indi mən sənin götünə soxsam sən oyanarsan. Ay, götü də görünmür. Ay, amıq, oyan. Aha, yaxşı. Deməli, başqa yollar. Deməli, çoxlu səs-küy salan şeylər lazımdır ki, bu cındır əjdahanı oyadaq. Problem deyil, brat, problem deyil. Sən yatmağında ol, gör mən səni necə oyadıram. Tak, mənə oğraş septim deyirdilər əslində, çünki qoymurdum camatı yatmağa. Aa, bu dilnik. Camatı yox, əjdahanı qoymayacam yatmağa. Bu dilnik həyatda və təbiətdə olan ən pis şeydir. Yadıma düşdü, radio. Bizim radio. Sən o bizim radioda qal, uzaqda gördüm onu, ağlıma gəldi. Bizim radio, bizim radio da oxuyur, mahnı oxuyur. Ha, görs, bunu oyadır o. Şu oyandı. Oğraş, ben yedəmən paparatski.
Ay ye dedim, kızartma. Tak, ne kadar kalıp? Ha, az kalıp. Daha yüce oyanıp, ay da yüce düşür yaz kalıp. Tak, ben burada bir siz neler görmüşüm. Ben burada hamburger falan görürüm arada ha, babu. Bunu niye de yemeyek yani? Daha yuxuda ayaq da yani. Yaxşı, yaxşı, devam edelim. Burada da hamburger var. Nədir? İnə şişir. Hə, yox. Bak, bu nədir? Kofi. Atom stansiyası. Aa, Simpsonlardakı atom stansiyası. Gözlə. Aa, indi atom reaktorunu partlatmalıyıq belə başa düşürəm. Hə? Yaxşı. Ölməmək üçün nələr eləməliyik? Tak, nədir bu? Aha. Aha, robot mənə qoymur. Bu robot. Özü də mənə baxır, bax, qırmızı nöqtə. Cındırız. Yaxşı, o yumru şey robotdur. Suni intellekt daha doğrusu. O məni buraxmır ki, mən uy bilə. Neçənin atom stansiyaları? O mənə buraxmır ki, mən atom stansiyalarını partladım. Yaxşı eləyirsən, amma düz eləmirsən. Ya tam əksinə. Düz eləyirsən, amma pox yiyirsən sən. Sən bizim qarşımızı kəsə bilməyəsən. Tak, deməli gəl bura gedək görək bu xiyarı harda söndürürük. Orada nəsə var, burada nəsə var. Tak, tullan görün bu tərəfə. Burada nə var? Aha, burada nəsə bir qaz fason bir şey var. Bu nədir? Aha, yanğın söndürəndir bu. Maraqlıdır, bunu nə edirəm mən? Hə, gözünü kör eləmək üçün. Aaa, başa düşdüm. Gedək onda o yekə gözdə kör eləyək. Gözünü kör eləyək, özümüz yaxınlaşaq. Amıq, az danış. Tak, burada ardadır göz. Gəl bura. Az danış. İmkan ver, keçək. Burada ardasan. Ödən həbtəmizin tuha. Deyir, icazən yoxdur amıq. Yaxşı, icazəm yoxdur. Problem deyil. Taparıq icazə. Allah, niyə elədim onu? Nə saldım? Bunu da sal, yaxşı. Aha, bu qutara bilər deməli əlimdə ki. Yaxşı, ehtiyatla davranaq. You shall not pass. Keçməyəsən deyir amıq. Yaxşı, görək keçə bilirəm ya, yox. Yaxşı uşaqlar, belə xalturalıq elədim, birini gətdim bura qoydum. Prosta bilmirəm, bu yanğın söndürənlər mənə yaman baqa salır. Mən bunların üstündə duranda mənə titrədir bunlar. Şükürə, kör elədim o robotu. Gəlin, getdik buradan yuxarı. Sektor 4, burada harada doğraş? Harada da uğraş. Nə var burada? Ha, nə var burada? Heç nə. Mırta çıxdım bura. Aha, maraqlıdır, maraqlıdır, çox maraqlıdır. Birdən təzəsini götürürüm hər ehtimala qarşı. İşdi birdən digər qutardı falan. Aha, so, gəldik, çatdıq, qayıtdıq. Yaxşı. Bıy, bura gəlməliyik, balaca oğraşın yanına gəlməliyik. Sən görmə. Diski bura sal deyir. Hansı diski, nə diski, məzələn səndən. Mən hardan alım sənə indi disk? Deyir, diski sal bura. Disk deyil, floppy başqa şeydir, floppy disk. Floppy belə save düyməsinə oxşar bir diskdir. Burası mən onu arada görmüşəm, yoxdur axı burada. Haradasa var ki ondan burada.
Ya mən qaçdım ardasa. Aa, oğraş buraxmırsa deməli ordadır. Gözü qoy yanğın söndürəni götürüm. Sıraz qapıya yaxında. Yadan haber mülkədən mən. Hə, nə, deyiyorum indi, nə deyirsən? Ah, şəkil var, heykəl var imiş burada. Vso? Başqa yer yoxdur getməyə, mən diskardan götürüm bə, floppy, floppy, nədir o? Hə, tanıb, tanıb, tanıb. Hə, bax budur. Virus, floppy. Bura getməliyik deməli. Bizim məqsədimiz süni intellektə virus soxmaq. Ah, aç. Yaddaşı çıxartdıq. Çıxartdıq yaddaşı, bunu da çıxartdıq. Vso. Başqa nəsə qaldı, yox. Hə, amıq, nə oldu bə, girəsi deyildim heç ara. Hə, indi çıxar görüm səsini. Nə qədəm də olsaz, texnologiya insanlara qalib gələ bilməyəcək. Partlat buralar, amıq. Nə oldu ala? Sönmədim. Hə, öldüm mənə bir şey.